Son günler Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Rusya ile bağlı çıkışları Avrupa ülkelerini ciddi narahat etmeye başladı. Erdoğan deyip ki, Rusya'dan helallik tahıl taşınır. Ona göre de Rusya Prezidenti Vladimir Putin iradında haklıdır. Diğer taraftan tahıl kasıp yok zengin ülkelere taşınır. Kasıp ülkelere de tahıl göndermelidir. Eyni zamanda biz istəyirik ki, Rusya'dan da tahıl taşınsın. Bunu gözləyirik. Səmərqənddə Putin'le bu məsələni müzakirə edəcəyik. Erdoğan eyni zamanda Qərbin Ukraynaya müasir silah saxladığını bildirir və açıq mətnlə deyib ki, Ukraynaya verilən silah yox, metallomdur. Qardaş ölkə liderinin Qərblə münasibətdə Moskvanın müdafiəsinə qalxması, Prezident Vladimir Putinin bəzi iradlarında haqlı olduğunu deməsi Avropalı ekspertlər tərəfindən heç bir mənalı qarşılanmır. Və iddia edilir ki, Erdoğan Ukraynada müharibənin davam etdiyi bir vaxtda Putinə dəstək verməklə Moskvanın yanında olduğunu göstərir. İndiki məqamda Erdoğan Putin yaxınlaşmasının əsl səbəbləri bəs nədir? Azərbaycan Sosialist Partiyasının sədri Elşən Həsənov Bakı xəbəri açıqlamasında bildirib ki, Erdoğanın bu mövqeyi heç də onun bütün məsələlərdə Rusiyanı dəstəklədiyini ifadəsi sayıla bilməz. Erdoğan Ukrayna və onun rəhbərliyi ilə də yaxşı münasibətlərə sahibdir. Bu günlərdə Ukraynaya etdiyi səfərdə yüksək səviyyədə qarşılanmağı buna sübutdur. Elə hallar olub ki, Türkiyə ilə Rusiya bir yerdə eyni mövqeyi bölüşür. Lakin dünyanın başqa regionunda qarşı-qarşıya gəlirlər. Erdoğan bu məsələdə haqlı olaraq Qərbin ikili standartlı yanaşması tənqid edir və deyir ki, onların sanksiyaları səbəbindən dünyada taxıl qıtlığı yaşanır. Bunlar isə taxılı ilk olaraq döyüş və varlı ölkələrə satırlar. Kasıb ölkələr isə nəzərə alınmır. Biz analoji addımları pandemiya dönəmində vaksinlərin paylanışında da gördük. Həmin vaxt bu haqsızlığa qarşı ilk səsini qaldıran Prezident İlham Əliyev oldu. Qərb ölkələri Erdoğanın çıxışından ehtiyat etməyə əvəzinə ondan doğru nəticələr çıxarsalar yaxşıdır. Ukrayna ilə bağlı məsələdə isə Erdoğan balansı qoruyaraq uğurlu vasitəçilik etməyə çalışır. Türkiyənin bu mövqeyi ədalətlidir. 7 aylıq müddət göstərdi ki, müharibə heç kimə fayda verməyib. Sülhün əldə edilməsinə çalışmaq lazımdır.